Alpaqut döyüş sənətində insanın qavrama anlayışı olduqdan sonra, təbii ki, 4-5 yaşlarından yuxarı olaraq, yaş məhdudiyyəti olmadan, qadın və kişi fərqliyindən asılı olmayaraq insanlar gəlib məşğul ola bilər. Çünki Alpaqut döyüş sənəti tək yarışlar üçün nəzərdə tutulmuş bir döyüş sənəti deyil. Eyni zamanda Alpaqut döyüş sənəti sağlam həyat tərzini cəmiyyətə təqlid edən bir döyüş sənəti. O nöqtəyi nəzərdən yaşın burada heç bir rolu yoxdur. Əgər düşüncə etibarilə bir insan milli ruhlara köklənərsə, vətənpərvərlik ruhuna köklənərsə, öz tarixini yaxşı bilərsə, öz dədə-babalarının bugünə qədər miras qaldığı əxlaq qaydalarını çox yüksək səviyyədə bilərsə, təbii ki, cəmiyyətə çox böyük yararı olar. Eyni zamanda o qəbul etdiyi, öyrəndiyi döyüş sənəti ilə mənfi işlərlə məşğul olmaz, cəmiyyətə çox böyük bir yararı olar. Eyni zamanda dövlətçiliyimizin qorunması istiqamətində yararlı bir əsgər olar.